Hər vaxtınız xeyir olsun. Bugün yenə sizin üçün maraqlı bir iş təqdim edəcəm. Bunun üçün bizə nələr lazım olacaq? Əvvəlcə sayaq, sonra başlayaq işləməyə. Deməli, götürürük biz zibil torbalarını. Mən iki rəngdə torbadan istifadə edəcəm. Qara və çəhrayı. Kəsəcik. Yəni, kəsəcik deyəndə bir hissəsini ayırırıq. Hələ ki, mən bundan ip düzəltməsini göstərəcəm. Sürprizi sonraya saxlayıram ki, dadı qaçmasın. Bax, bu cür hissələrə ayırırıq. Heç standart olmasına da ehtiyac yoxdur. Bu torbalardan yararlanacaqsınız. Belə götürəndə həmişə yararlanırdıq. Ancaq indi daha gözəl bir şeylər hazırlayacaq. Bugün sizə təqdim etmək üçün kifayət edəcək. Çünki əsas odur ki, gedişatı göstərək. Belə, bax, götürdüyüm bu. Zibil torbasından bir hissəni ayırdım. Onu kiçik bu cür parçalara kəsdim. İndi bunları ayıracam. Bizim ikinci işimiz nədən ibarətdir? Bir-bir kəsdiyimiz parçaları ayırırıq. Oturursan işləməyə, bir də görürsən ki, vaxt elə uçub gedib ki, heç bilməyibsən ki, bu vaxt hardan gəldi, hardan getdi. Ona görə də nə qədər ehtiyatlı etsək, o qədər yaxşı olacaq. İndi bu kəsdiyimiz parçaları nə edirik? Bir-birinə birləşdirməliyik. Birləşdirmək üçün isə birini götürürük, ikincini götürdükdən sonra keçiririk birinci götürdüyümüz ipin içərisindən və bax bu cür. Elə fərz eləyin ki, ilgəkdən düymə keçirirsiniz. Bu cür. Hazır oldu. Sonra onu adi bir doluyub yumaq halına salacaq. Bu cür bizim yumaq alınır. İndi mən vaxtımız az olduğu üçün çox kiçik bir yumaq hazırladım. Bundan nə hazırlayırıq? Bax, burada bizim qara torba da var. Ondan da istifadə eləyə bilərsiniz. Mən əvvəlcədən hazırlamışam burada ki, vaxt itirməyək. Su stəkanının üzərinə bax bu cür üzlük toxumuşam. Bax, görürsünüz necə gözəl görsənir. Bunun içərisinə şam əlavə edəcəm, ancaq onu bir az sonra edəcəm və görəcəksiniz ki, necə gözəl görsəndir. Sizin artıq masanızın rənginə uyğun seçiminizi eləyə bilərsiniz. Və bir pul qabı hazırlamışam. Bax, götürmüşəm, toxumuşam. Adi toxunuşdur. Bu toxunuşu indi göstərəcəm, hər kəs edə bilər. Əvvəl toxuyursunuz, heç bir tikiş atmadan, sonra isə bu işlərin hamısını əlinizlə görürsünüz. Və burada bir aksesuarım var, daha gözəl görsənməsi üçün. Üzərinə bunu da əlavə edəcəm və bizim belə gözəl pul qabımız alınacaq. Paltarlarınızla istifadə etmək üçün kiçik qılaçlar hazırlaya bilərsiniz. Belə, götürürük milim. İp kimi əvvəl birinci bir ilmə atırıq. Mən birini hazırlamışam burada, hazır vəziyyətdə gətmişəm. Birini isə necə toxumaq lazımdır, burada göstərmək istədim. Bax, bir, iki, üç, dörd, beş. Beş ilmə çəkirəm. Beş ilmə çəkdikdən sonra bunu birləşdirəcəm. Adi zəncir toxunuşdur. Uşaqların bacara biləcəyi, belə deyək, toxunuşdur. Bir əlavə ilmə götürürük ki, çəkilməsin. Ondan sonra bu cür başlayırıq hörməyə. Bunu adi yumru hörə-hörə gedirik. Dairə alındıqdan sonra nə etməliyik? Bu dairə alındı. Dairədən sonra hündürlüyü qaldırmalıyıq, bu hündürlüyü. Hündürlüyü qaldırmaq üçün isə 1, 2, 3 ilmə çəkirəm. 3 ilmədən sonra 1 ilməni əlavə götürürəm. Yenə də bu hissəyə keçirdikdən sonra hörməyə başlayırıq. Artıq hündürlüyü verirəm. Bax, gördüyünüz kimi hündürlük artıq alınır. 1 ilmə də çəkəcəm, daha yaxşı görsənəcək. Beləcə, artıq hündürlüyü aldığımıza görə biz toxuya-toxuya gedəcəyik. Bunun gözəlliyini daha dəqiq görmək üçün qaranlıq olsa daha gözəl olar.